Salam, hər vaxtınız xeyir olsun. Bugün qış üçün pomidor hazırladıq. İstədim hazırlayarkən də qısa da olsa təşviş edib sizlər üçün paylaşım edim. İlk öncə pomidorları təmiz-təmiz yumuşam. Yuduqdan sonra qaynar su, əlavə bir qapda qaynar su qaynatmışam. Üzərinə qaynar halda pomidorlarını dökürəm. 1-2 dəqiqə gözlədirəm suda, sonra qabığını asanlıqla soyuram. Soyduqdan sonra doğrayıram. Çox xırda doğramıram. Demək olar ki, orta boyluları 4-5 hissəyə bölürəm. Pomidorları burada qabığını soyduqdan sonra doğradıqda başının, yəni qara hissələrini də çıxardıram. Belə. Belə pomidorları soyduqdan, doğradıqdan sonra öncədən yuyub qurladığım bankaların içərisinə doldururam. Suyunu biraz da süzürəm ki, tam sulu getməsin, yəni bankalarda tam sulu qalmasın. Qaldıqca onsuz da suyunu, yəni şirəsini buraxır. Belə bankaların içərisinə yığdım. Sonra yığdıqdan sonra hər bankaya, məndə 800 qramlıq banka idi, hər bankaya bir xörək qaşığı xörək duzu əlavə etdim. Xörək qaşığının dolu, yəni qeyd etmişəm, göstərmişəm daha doğrusu, dolu şəkildə atmıram. Orta hissəsində belə duzunu əlavə edirəm bankaların içərisinə. Bankaların içərisinə duzunu da əlavə etdikdən sonra yığıram böyük bir qazanın içərisinə, qaynadacağım qazanın içərisinə yığıram. Yığdıqdan sonra qapaqlarını ağzına qoyuram, bağlamıram, sıxmıram qapaqlarını, sadəcə üzərinə qoyuram. Sonra üzərinə soyuq su əlavə edirəm, qazanın içərisinə daha doğrusu soyuq su əlavə edirəm. Burada da qeyd etmişəm, yəni göstərmişəm, dəsmal sərmişəm qazanın içərisinə. Bankaları bir-bir qazanın içərisinə yığıram. Yığdıqdan sonra soyuq su içərisinə əlavə edirəm qazanın. Soyuq suyunu da əlavə etdikdən sonra qazanın ocağın altını yandırıram və təxmini hardasa 3 saata qədər qaynadıram bankaları. Amma qaynar suyun içərisinə, yəni suyu öncədən qaynadıb içərisinə bankaları yığıramsa, onda 2 saat təxmini bankaları qaynadıram. Belə, bankaların da bişib-bişməməsini biz belə yoxlayırıq. Altında, bankaların alt hissəsinə pomidorun duru suyu yığılır. Onda bilirik ki, artıq pomidorlar hazırdır. Burada da bankalar həm yəni başı yarım olmasın, həm də artıq getməsin deyən, hansı ki, bankamız yarım olur başı, onun üzərinə o biri bankalardan boşaldırıq. Belə. Və bizim bankalarımız artıq hazırdır. Hazırlayan hər kəsə nuş olsun. Biz bunları qışda açıb üzərinə yumurta vurub elə yeyirik. Bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın.